Armed Michel, Xargo, Kuraji, Qoçaq, Rus Akmet və s. və s. Bunlar 2-ci Dünya Müharibəsi illərində Fransa ərazisində adsan qazanmış bir partizanın ləqəbləridir. Fransa müqamət hərəkatında igidliklər göstərmiş bu cəsur partizan əslində həmyerlimiz Əhmədiyyə idi. Azərbaycanın Şəki bölgəsindən olan Əhmədiyyə Cəbrayılov. Gizli ləqəbləri ilə işğalçı alman ordusuna qan udduran bu cəsur gənc Fransanın fəxri legion ordeni, müharibə xaçı, hərbi şücayət xaçı, Fransa müqamət hərəkatı medalı və igidliyə görə medalları ilə təltif olunub. Bu titullar ona generallardan da öndə dayanmaq hüququ verirdi. Ukraynadakı əməliyyat zamanı Əhmədiyyə Cəbrayılovun təyyarəsi Kursk ətrafındakı döyüşlərdə vurulur. O, İzyum çayı yaxınlığında ağır yaralı vəziyyətdə almanlara əsir düşür. Barvinka və Lvovdakı həbs düşərgələrinə göndərilir. Əhmədiyyəni digər əsir yoldaşları ilə birlikdə vaqonlara mindirib və əvvəlcə Porşaya, daha sonra isə Almaniyaya yola salırlar. Burada əsirlərin sayının həddən artıq çox olduğuna görə, onların bir hissəsini Fransaya göndərirlər. Bir düşərgədən başqa düşərgəyə keçid 3 ay davam edir. Əsirlər hər gün piyada təxminən 60 kilometr yol qət eləyirlər. Onlar qaz kamerasına salınırlar. Bir müddət sonra qaravulçular əsirləri kameradan çıxaranda onlardan yalnız bir nəfər sağ qalır. Bu, Əhmədiyyə Cəbrayılov idi. Onu nişanlısının verdiyi dəsmal xilas edir. Əhmədiyyə soyunduqdan sonra dəsmalı ağzında saxlayıbmış. Kənd cəmaatı kanala tökülmüş əsir meyidlərini dəfn edən zaman onun bədəninin istiliyini hiss edib bastırmayıblar. Beləcə, Əhmədiyyə xilas olunur. Əhmədiyyə Cəbrayılov əməliyyatların birində Mehdi Hüseynzadə ilə görüşür. Bu iki Azərbaycan oğlu doğma yurtdan minlərlə kilometr aralıda faşizmə qarşı mübarizə aparırdılar. 1944-cü ilin avqustun 20-sində azad edilmiş Parisdə Fransa müvəqqəti hökumətinin prezidenti General Charles de Gaulle Əhmədiyyə Cəbrayılovla görüşür. Onu ziyafətə dəvət edir. Müharibə başa çatanda Armed Michel kimi tanınan Əhmədiyyə hamının qəhrəmanına çevrilir. Charles de Gaulle dəfələrlə Armed Michel-ə Fransada qalıb yaşamaq, Amerika səfirliyi isə ona Amerika vətəndaşı olmağı təklif edir. O, hətta bir müddət Charles de Gaulle-un dəftərxanasında tərcüməsi kimi çalışır. Fransada onun hərbi şücayətlərini layiqincə qiymətləndirirlər və ona Fransanın milli qəhrəmanı adı verilir. O, Fəxri Legion ordeni ilə təltif olunur. Bu orden hərbi paradlarda, rəsmi keçidlərdə ona generallardan öndə getmək hüququ verirdi. Əhmədiyyə Cəbrayılov dostu General Charles de Gaulle tərəfindən Fransada ona edilən təklifləri geri çevirir. Çünki vətən həsrəti Əhmədiyyəni rahat buraxmırdı. O, Fransanın ən sevilən qəhrəmanlarından biri idi. Amma ən böyük arzusu vətənə qayıtmaq. 1963-cü ildə Sovetlərin rəhbəri Nikita Xruşov onu Moskvaya çağırır. Çünki Fransa prezidenti Charles de Gaulle ona avtomobil hədiyyə göndərmişdi. Əhmədiyyə hədiyyəni qəbul etmir. Sovet rəhbərliyi isə bu hərəkətin nəzakətsizlik olduğunu bildirir. Xruşovun təklifi ilə Əhmədiyyə hədiyyəni qəbul edir, amma sülh fonduna bağışlayır. 1966-cı il. Fransa prezidentinin Moskvaya rəsmi səfəri ilə bağlı bütün hazırlıq işləri sona çatdırılıb. Ən xırda detallar dəfələrlə nəzərdən keçirilib. Səfərə çox qısa bir müddət qalan vaxtda isə Fransa prezidentinin protokol xidmətindən Kremlə növbəti teleqram daxil olur. Teleqramda göstərilir ki, Charles de Gaulle səfəri zamanı SSR vətəndaşı olan, özünə dost və silahdaş saydığı Armed Michel ilə görüşməyi arzulayır. Bu haqda SSR-nin o vaxtki baş katibi Brejnevə məlumat verilir. Xüsusi tapşırıqdan sonra Kremldə gərginlik yaranır. Armed Michel-i tapmaq Kremlə xeyli çətinliklə başa gəlir. Nəhayət, Charles de Gaulle-un səfəri günü yetişir. SSR-i rəhbərləri ali qonağı qarşılamağa çıxırlar. Fransa prezidenti ilk olaraq baş katib Brejnevlə görüşdükdən sonra ətrafa göz gəzdirir. Armed Michel-i görən kimi tələsik addımlarla ona tərəf irəliləyir.
O cəbhə dostunu bağrına basıb qucaqlayır. Protokol qaydaları çərçivəsindən kənara çıxan bu mənzərə hamının təəccübünə səbəb olur. Fransa prezidenti Charles de Gaulle'un SSR-yə gəlişi Əhmədiyyənin həyatının dönüş nöqtəsi olur. Keçmiş dostu Charles de Gaulle'la Moskvada görüşən Əhmədiyyə bu tarixdən sonra Sovetlər İttifaqında da Fransanın milli qəhrəmanı kimi tanınmağa başlanır. 1994-cü ildə Əhmədiyyə Cəbrailov yol qəzası zamanı həlak olur. O, Oxud kənd qəbirsanlığında dəfn edilir.